19-cu sualda deyilir ki, x kvadratı topla 2xy topla 4y kvadratı 21 olarsa, x topla y 3 olarsa kvadratı yüksəlsə, y2, 2x, y kvadratını tapın. 2-ci tənliyi kvadratı yüksətsək, olar y kvadratı, x kvadratı topla 2xy topla y kvadratı bərabərdir 9-a. 1-ci sistemin 1-ci tənliyindən 2-ci tənliyin kvadratını çıxsam, x kvadratları və 2xy-lər islak gedər. 4-ün kvadratından y-nin kvadratını çıxsam, edər 3-ün kvadratı. 21-dən 9-u çıxanda 12 edər, y kvadratı da eləyir. 12 bölünsün 3, yəni 4. 20-ci sualda deyilir ki, n natural ədədlər çoxluğuna daxil olarsa, n in + 13 aralığında olan tək ədədlərin sayını tapın. n-ə 1 desəm, çünki 1 natural ədəddir. Onda olacaq 1 və 14. 1 ilə 14 aralığına daxil olan ədədlər tək ədədlər 1 3 5 7 9 11 13-dür. Deməli 7 ədəd daxil oldu bu aralığa. 21-ci sualda deyilir: "Hesablayın. 44,4/5-də 4-ə, 44,8 desəm, 54,2 ilə 44,8-in cəmi 99-a bərabər olur." 99-un 9-a 1-i hasilinin üzərinə 10 tam 100-ə gəlsə, 1 gəlsəm 99-u 9-a 1-ə vuran da edər 11 də 11, 11-in də üstünə 10 tam 100-ə 1 gələndə edər 21 tam 100-ə 1